Mən Hüseynova Könül, Səbuh Hüseynovun həyat yoldaşıyam. Səbuhi 22 aprel 2018-də 3 dənə uşaqla Almaniyaya gəlibdi, amma Gürcüstan yoluyla qaçaraq. Mən may ayının 15-də 2 uşaqla gəlmişəm. May ayının 31-də də 2 dənə uşağımı bir nəfərə etibarnamə vermişdik. Həm Səbuhi, həm mən 2 dənə uşağımı da elə gətirdilər. Mən gələndən 15-16 gün sonra. 15 gün kampda qaldıq. 15 gün kampda qalandan sonra bizi çıxartdılar Hayma. Yəni hər şey normal gedirdi. Sonradan Dublin gəldi bizə. Mən 4 uşaqla mən Latviya vizası ilə gəlmişəm. Amma Səbuhi 3 dənə uşaqla İtaliya vizası ilə gəlib. Bir 2 ay keçdi aradan Səbuhiyə İtaliyadan Dublin gəldi. Ki siz İtaliya vizası ilə gəlmisiniz. Sizi İtaliyaya göndəririk. Biz də dedik axı ki bu İtaliya ayaq basmayıb. Avukatımız etiraz bildirdi ki bu adam İtaliya ayaq basmayıbdı. Bunu nəyə görə ora göndərirsiniz? İtaliyadan da bizə məktub gəldi ki sizin az yaşlı 3 yaşından aşağı uşağınız var. Ona görə biz sizi qəbul eləmirik. Bu bizə çox sevindirici bir hal oldu. İntervyudan hardasa bir 15-20 gün sonra bizə neqativ gəldi. Artıq ailəmizin hamısına. Neqativ gəldi, avukatımız da neqativə etiraz bildirdi. Ondan sonra yanvar ayının 22-si idi. Bizim artıq ICE-Wise-lərimizin 6 aylıq vaxtı bitmişdi. Terminimiz vardı, yeni ICE-Wise dəyişməliydik. Biz getdik ailəlikcə Auslendrə, yabancı polis deyilən bir yerə. Getdik ora, orada bizim ICE-Wise-lərimizin hamımızın ailəlikcə qırmızı xətt çəkildi. Biz səbəbini soruşduq ki, axı nəyə görə qırmızı xətt? Bu nə deməkdir? Dedi, duldunq. Biz soruşduq, duldunq nəyə görə? Dedi ki, sizin etiraz bildirdiniz neqativi məhkəmə qəbul eləməyib. Dedi, axı qəbul eləməyib və bizim niyə xəbərimiz yoxdur? Bizə heç bir məlumat gəlməyib. Zəng elədi avukata. Avukata da heç bir xəbər gəlməmiş. Orada bizə yanvar ayının 22-sindən fevralın 22-sinə kimi vaxt qoyuldu. Ki bir ay ərzində siz, ya biz Kassel şəhərində yaşayırıq. Kasseli siz tərk edə bilməzsiniz. Heç cürə şəhərdən çıxışınız mümkün deyil. Amma fevralın 23-ün 22-sinə qədər vaxt qoyulmuşdu bizə ki 22-sinə. Biz də 22-sini gözləyirdik. Ona kimdə dedik ki, avukatımız hər hal ki bir çarə qılar bizə. Dünən gecə saat 12 işləmişdi. Biz hələ yatmamışdıq. Elə onda gördük ki, qapını açıb heç döyməmiş, qapını açıb girdi. Bir yığın nə qədər polis, 20-dən çox polis vardı. Ki santalarınızı hazırlayın, sizi aparmağa gəlmişik. Soruşduq hara? Azərbaycana deport edirik. Səbəb sizin zəngin ölkəniz var. Hər yerinizin altı da qızıl, üstü də qızıl. Gedin öz vətəninizdə yaşayın. Siz İlham Əliyev deyir ki, siz demokratik bir biz demokratik bir ölkədə yaşayırıq. Hər şeyimiz bizim yaxşıdır. Gedin öz ölkənizdə öz prezidentiniz baxsın sizə. Biz sizi qəbul eləmirik. Ondan sonra biz ağlaya-ağlaya çamadanlarımı yığdım, uşaqları geyindirdim. Hətta əynimizi geyinməyə belə polislər icazə vermədilər ki, onlara dedik ki, çıxın çölə bir qapının ağzında dayanın ki, biz əynimizi geyinək. İmkan vermədilər. Biz qapını örtdülər, dedilər bizim yanımıza geyinin əyinizi. Stolun üstündə bıçaq, kəsici alət nə varsa hamısını yığışdırdılar ki, özünə xəsarət eləməsin. Elə bu anda gördüm Səbuhi yoxdur. Gözdən itdi. Uşaqlara soruşdum ki, hanı Səbuhi? Dedi, bilmirik. Baxdım hər tərəf polis, bu buradan heç ara çıxa bilməz. Girdim tualetə ki, sadəcə burada ola bilər. Girdim ki, artıq damarlarını kəsmiş, çox dərin kəsmiş. Yerdə qanın içində biraz da vaxt keçib, qan axıb eləcə. Hər yer qanın içində. Artıq qan o qədər axmışdı ki, tualetin qapısının ağzından çölə çıxırdı qan. Qışqırıb ağladım, uşaqlar tökülüşlər üstünə, Səbuhinin ağlaşdılar ki, ay ata ölmə, ay ata ölmə, ay bizi hara qoyub gedirsən. Çox da bizim dünənki günümüz çox. Çox pis, pis. Hamımız hələ də mən əlim ayağım əsir. Hələ də mən şokdayam. Elə bilirəm ki, yuxudur, ayılacam, hər şey yox olacaq.
Bu günə gəl mənim yoldaşım orada. Canı ilə çəbələşirsə, gecə saat 4 idi, zəng elədik, dedilər hələ ayılmayıb. Saat 7 idi, zəng elədik, dedilər hələ özünə gəlməyib. Dünən gecə saat 1 idi onu aparanda. Gör neçə saatdir. Neçə saatda onun qolunda, mən getdim gördüm, dəhşətə gəldim. Qolunu hardan haraya sarıyıblar, neçə yerdən kəsib demiş qolunu. Mən sadəcə nətər şokdaydımsa, mən bir dənə yer gördüm, amma qonşumuz Azərbaycanlı var idi, o yanında olubdu. Polislər olanda, tikiş qoyulanda. O dedi, neçə yerindən kəsmişdi. Sonra o kəsəndən sonra polislər skoru çağırdı, tikiş qoydular, elə buradaca. Sistemə qoşdular, nasılqada apardılar, orada görüblər ki, tikişdən qan axır. Elə bir ki, damarında qan elə axırdı ki, elə bir krantın başına barmaq qoymsam fışqırır, bax, elə qan fışqırırdı damarlarından. Ora aparıblar, orada da görüblər ki, artıq vəziyyəti pisdir. Ondan sonra əməliyyata qaldırıblar, narkoz verib. Bir də sabah açılandan sonra saat 9-10 idi. Belə mən xəbər aldım, dedilər ayılıb, amma yəni danışa bilmir, özündə deyil. Biraz olar getdim, gəldim yanına. İndi özündədir, biraz vəziyyəti yaxşıdır, danışır.